Şahane Bahar Ansamblı. Hoş gelmişsiniz. Hoş gelmişsiniz ekran karşısında olan tamaşaçılar. Qabaqlar küçədə bu tamaşaçılar və yaxud da tanışlar, uşaqlar, ay Zaur əmi deyirdisə artıq deyir ki, 5-də 5-in aparıcısı, 5-də 5-in aparıcısı. 5-də 5 bütün elə obaya yayıldı. Bütün dünyanın hər bir yerindən baxırsınız, tamaşa edirsiniz. Başqa-başqa vaxtlar ola bilər, amma bizdə 19:00 olan kimi biz start veririk. Və bugün də proqramımız şahanədir. Bugün də proqramımız evinizə çağrılmamış bir qonaqdır. Və ekran qarşısında olan tamaşaçılar, bizə sona qədər baxın, çünki bir yandan muğamlar olacaq, bir yandan aşıq mahnıları. Sözlü söhbətimiz yenə də 5-də 5, axşam buraxılışını açıq elan edir. Sizlər də xoş gəlmişsiniz, tamaşaçılarımız. Həmişə bizə sadiq olan tamaşaçılar və bizi hər dəfə seçdiniz, bizə canlı-canlı burada istədiniz, bu şoya baxasınız və hər dəfə gəlirsiniz və gələn ayaqlarınız var olsun. Biz sizin üçün işləyirik, siz olmasanız, ekran qarşısında olan tamaşaçılar, burada olan tamaşaçılar, biz nəyə bilərik yalandan boş-boşa? Və dünyanın hər bir yerindən baxırsınız, mən yenə də deyirəm, bunu WhatsApp-da artıq göndərdiyiniz videolardan bildik. Hər bir yerdən söylüyorsunuz, salam Zaur, axşamın xeyir və 5-də 5 gözəl proqramdır və çox sağ olun ki, gələn qonaqlar da canlı oxuyur. Gələn qonaqlar da maşallah gözəl-gözəl ifalar təqdim edirlər və vətəndən uzaqda bunların ucu göynəyən o həm yerlərimizi, həm vətənlərimiz üçün təbii ki, gözəl proqramlar hazırlayıb təqdim edirik və onlar da təbii ki, vətən qoxusunu bu cürə ifalardan alır. Vətən qoxusunu, vətən həsrətini təbii ki, bu cürə ifalardan başqa efirə baxmaqla həmişə deyir, baxırıq. Hətta Təbrizdən də çoxları bizə yazırlar İnstagram səhifəsinə. Bu yerdə İnstagram səhifəsində söyləyim, Zaur Kamal. Bir şərflərlə yazırsınız, bizi İnstagramdan bu cürə izləyirsiniz. Orada yazırsınız ki, Zaur öyrəndik, bütün muğamları öyrəndik sizin efirə baxa-baxa. Hətta sırf Azərbaycan dilində danışmağı Rusiyadan baxan tamaşaçılarımız deyirlər ki, uşaqlar balacadır Rusların əhatəsində, Rus millətə yan görə, amma deyir, efirə baxaraq öyrənirlər. Hətta göndərdiyiniz videolarda da diliniz topuq tuta, amma söylüyorsunuz. Biraz sonra göndərdiyiniz videoları da təqdim edəcəyik. Amma anonsumuz var. Bir anonsa baxaq, görək bugün 5-də 5-də kimlərdir. 5-də 5 yenə ən səsküylü məqamlarla qonağınız olacaq. Ən gözlənilməz açıqlamalar, ən sürpriz məqamlar, canlı ifalar məhz sizin üçün. 5-də 5 səhnəsində yenə coşku yaşanacaq. Zaur Kamalla gününüz daha rəngli, əhvalınız daha yüksək olacaq. Bütün bunlar bugün 5-də 5-də. Artıq o qonaqlar xoş gəliblər, səfa gətiriblər. Mən keçənlərdə söylədim, dedim ki, valla onu biz sovetin vaxtında görərdik ki, məktublar olardı. Paştalyonu gözləyərdik, sevgidən məktub, ana əskərdən olan balasından bir məktub. Telegramada göndərərdilər ki, həmişə şad xəbərlər olsun o telegramalarda. Məsələn, bəzdən də elə xəbərlər olurdu o telegramalarda, adam məyus edirdi. Amma bu yaxınlarda şok oldum. Dedim ki, ilin ayın bu vaxtında bir dənə telefon zəngi yox, telegrama göndərib mənə. Çox hörmətli Zaur bəy, fəxri ad almağınız münasibəti ilə səni təbrik edirəm. Kim idi, bilirdiniz? Azərbaycan Respublikasının əməkdar artisti Cavanşir Məmmədov gəlir. Xoş gəlib, səfa gətirib. Xoş gəlmişsiniz Cavanşir müəllim. Çox sağ ol, çox sağ ol, minnətdaram. Təşəkkür edirəm, ancaq icazə verin ki, o xoş gəlmişsinizdən sonra mən Zaur Kamalı dövlətimiz tərəfdən layiqli adına görə, şəxsi adına görə, fəxri adına görə şəxsən öz adımdan, mənim tərəfimdən nə qədər ki, Zaur-u sevənlər var, mənim dostlarım var, o cümlədən Zaur-u çox sevənlər adından, çoxsaylı tamaşaçılar adından təbrik edirəm. Çox sağ olun. O adı Zaur zəhməti ilə, halal zəhməti ilə qazanır.
Fəxr adım mübarək olsun. Çox sağ olun. Minnətdarım. Əyləşin Cavanşir müəllim. Çox sağ olun. Belə deyək, Cavanşir müəllimdən biz neçə ildir tanışıq. Əyləşim Cavanşir müəllim. Radionun poligonunda da dəvət etmişəm. Ayzaurda da verişə çəkmişəm. Amma bu təzə studiyada istədik ki, Cavanşir müəllim də olsun. Amma niyə Firuzə xanımsız? Həmişə Firuzə duyur. Xanım, Firuzə xanım Lənkərandan gəlir, yolda idi. Hə, yol gəlirdi. Biləs mənə gec xəbər tutdum. Yəni sözün düzün deyim ki, ayrılıb eləməmisiniz ki? Yox, yox, yəni, Türkiyədə. Bəli, bəli, yox, hey, yox, elə hər yerdə bir yerdə yeyir. Bir yerdə. Mən Türkiyədə idim, telefonum bağlanmışdı. Firuzə xanım burada çatanda telefon açdım, deyə Cavanşir, çatmayacam. Mənim yerimə Zardan üzrxahlıq elə gələn verişlərin birində İnşallah. Bir yerdə gələr. Lənkərana getmişdi. Neçə ildir bir yerdəsiniz Cavanşir müəllim? 21 ildir. Duet kimi. Duet kimi 21 ildir xalqımıza duet kimi xidmət eləyirik. 11 ildir də fəxrə layiq görülmüşük. 11 ildir? 11 ildir, bəli. 2006-cı ildir. Mən elə bilirəm, bir iki il bundan yox, önce qaldı. Doğrudan. Valla, sənəd buradadır, istəsən göstər. Yo, yo, yəni mən elə bilirdim. Yo, 2000... İllər, günlər necə gəlib keçirir Cavanşir müəllim? Düz 2006-cı il, may ayının 16-sında biz cənab prezidentimiz tərəfindən fəxrə də layiq görülmüşük, ikimiz də bərabər. Artıq 11 il keçibdir, heç bir fərq eləmir. Fərq odur ki, yaşa doluruq, yəni xalqımızın qarşısında alnımız açıqdır. Azərbaycan musiqisinin, mən bu gecə səhər saat 4-ün yarısında 4-də düşmüşəm şəhərə. Orada Türkiyədə Romali TV-də mənim 2 saat yarımlıq konsertim oldu, çıxışım oldu, onların musiqiçiləri ilə. Hə. Siz də olma Türkiyə meyillisiniz, gedəsiniz orada tanınmaq üçün. Yox, zar, mən Azərbaycan bəs eləyir, ancaq... Qoy Azərbaycana tanısınlar, bəsdir. Ancaq dünyanın 16 böyük devlətində 83-cü ildən bugünkü günə qədər konsertlərim olubdur. Hə. İtaliya, İspanya, Qreçiya, Fransa, Türkiyə, Malta, Alcir, Misir, Tunis, Yəmən, Belgiya, Qollandiya, Angliya, Amerika, nə bilim, Dubai, hələ SNQ ölkələrinin olan hamısının video kasetləri var, düz 83-cü ildə video yoxudur. Ancaq sənətlər var. Cavanşir müəllim, Hacan. Həmişə belə brend paltarlar, brend saatlar, maşallah, yəni bahalı üzüklər, bahalı. Yəni Cavanşir müəllim doğrudan da hər şeyin yaxşısını istəyir. Bilirsən, Zaur, insan var ki, özünə qarşı çox diqqətlidir. Aha. İnsan da var ki, biraz görürsən ki, mənim filan yerdə obyektim olsun, filan yerdə. Mənim valla heç nəyim yoxdur. Obyektim bir dənə boğazımdır. Vəssalam. Hə, vəssalam. Qalan da ki, gərək səliqəli səhmanlı olasan. Özdə mən nə qədər yaxşı geyinsəm, səndən yaxşı geyinəmirəm. Elə bir ki, qutu kimi... Hə, o heç. O da maşallah. O nədir? Valla, nə bilim, kişilər üçün qolbaqdır. Amma kişilər üçündür də. Kişilər üçün, xanımlar üçün yox. Xanımlar, yox. Elə kişilər var ki, xanımların qolbağını takır, amma bu kişilər üçündür. Hə, elə beləsi də var. Beləsi də var. Harada görürsünüz, efirdən görürsən. Nəvi, valla, sən məndən də çox görürsün. Həyatda. Sənə də zar deyiblər. Cavanşir, bu həyatda, ümumiyyətlə, belə deyək, bayaq dedim, hər şeyin yaxşısını istəyirsiniz. Cavanşir müəllim, müğənnilərin arasında ən bahalı müğənni hesab olunur, belə deyək. Yoxsa? Zar, mən, valla, bahalı müğənni sayılsam da sayılmasam, mən çox ucuz erkənliklərinə gedirəm. Nəyə görə mən özüm də çətin günlər atamı itirəndən sonra yaşamışam. 13 yaşım var idi. Mən bibim, Allah ölənlərinizə rəhmət etsin, mən bibim mənə çörəyə çatdırıb. Da yazıq-azıq ağlamaq olmasın, heç olmasın. İndiki vəziyyəti çox gözəldir, deyirəm. İndiki şükür Allahın köməkinə. Bilirsiniz, ən baha insan üçün ən qiymətli, ən bahalı gün odur ki, səhər tezdən durub ayaq üstə deyə bilirsən ki, sabahın xeyir, canın sağlandı. Canın sağdır. Ondan böyük var dövlət yoxdur. Düzdür. Kimlər ki, söyləyir ki, Zahar bəy, nəyə lazımdır, nə bilim, bu dünyada qalır. Yox, can sağlığı önəmlidir. Maşınlar durur mu 5-6 maşının, yoxsa o kolleksiya? Durur. Doğrudan durur, yoxsa yalandan elə belə? Valla yox, deyirəm sənə ki, bilirsən, Zahar, mən yaxşı şeyin həvəskarı olmuşam da, bax, yaxşı oxumağı sevirəm. Öz tərəfindən yaxşı oxuyana qulaq asmağı sevirəm. Yaxşı oxuyanın birinci növbədə səsinin keyfiyyəti olmalıdır. Məsəl üçün, Azərbaycanda nə qədər aparıcı var, hamısının öz yeri var. Ancaq Zaharın üzünü görmə, o qədər aparıcıların içərisində Zahar bir dənə salam versin, bizə çəkin ki, Zahar Kəmaldır. Müğənni də elədir. Müğənninin səsinin tembrindən, səsindən bilinməlidir ki, bəli, Zəki Müren oxuyur, ona... Göz yumlu deyirsən ki, İbrahim Tatlıses oxuyur, göz yumlu deyir. Onu yamsılayanlar da var. Ancaq bilirsən ki, bu 99% İbrahim Tatlıses deyir. Yəni,
müğənnilik sənətində, müğənnilik sahəsində hər bir şeyi həll eləyən Azar, bax deyim sənə, Hacı Baba Hüseynov bir belə səsi var idi. Elə bayaq dedim Zəki Mürenin, Mustafa Kəsərin, ancaq qışqırmaq yox idi. Ancaq oxumaq var idi, səni özündən alırdı, olurdun ona elə bir ki, əsir düşürdün. Cavanşir müəllim, üzr istəyirəm. Buyurun, buyurun. Neçə ildir sənətdəsiz? 42 ildir. Bu sənətdə olan müddət, ümumiyyətlə, nədən qorxmusunuz? Qorxduğunuz nə olub? Qorxduğum bu olub ki, yaxşı oxuyana qulaq asanda halbal olmuşam. Halbahal olmuşam. Birdən qorxusunuz yani, ki, gedəsiz gəlməyəsiz, hə? Yox, hə, olub. O qədər musiqi ilə, musiqini sevən insanlar var. Musiqidən ağlını başından itirən olubdu və musiqidən xəstəliyin, musiqi ilə sağalan olubdu. Musiqi çox böyük qüvvədir. Həyatda iki böyük qüvvə var. Bir sevgi, bir də musiqi. Bu adamın ağlını başından alır. Qısa-qısa istərdim bir iki suala da cavab verəsiniz. Məsələn, Allah eləməsin, o aparat dediniz də, o birdən getdi. Cavanşir müəllim nə saxlayar, necə dolanacaq? Getdi, zar, mən... Maşınları satacaq, yoxsa evləri? Yox, mən 20 il qarmon çalmışam. Qarmona gedəcəksiniz? Yox, mən 20 il qarmon çalmışam, bu dəqiqədə qarmon çalmağa hazıram. Gəlin, alqışlayaq, gəlin, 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 hökmər, xırda, Cavanşir müəllim, mənim xətirmə, gəlin görə xırda bir balaca, görək necə, neçə ildir qarmon ifa edirsiniz? 20 il, mən demək, 22 ildir qarmon ifa eləmirəm. 22 ildə, bugün mənim xətirmə, mənə görə, qarmonda görək necə ifa edəcək, baxaq da mükəmməl. Deyir, yəni səsim batsa, Allah tala səsimi alsa, olan işində birdən Allah heç göstərməsin. Yəni, göstərməsin. Deyirəm, maşınlarımı satarsan, deyir, yox. Deyirəm ki, evlərimi satarsan, deyir, yox. Qır qızılı satarsız, yox. Deyir, qarmonu. Bir də mən çalışaram ki, əgər elə bir şey olsa, mən çalışaram, mənə dəvət ediblər dəfələrlə ki, musiqi kollektivlərinə rəhbərliyə eləyəm. Ancaq elə belə də genəndə... Toylara gedərsiniz, qarmonu ifa edilərsiniz. Bu sənətdə də, qarmonda da siz yenə gözəl ifası olardınız. Yenə də o ada, o fəxrada layiq olardınız. Mən qarmon ifa eləyəndə də elə üç qarmon çalınan biri olmuşam. Yəni, Avtandil müəllimin tələbəsi olmuşam. Doğrudur. Valla, Avtandil müəllimin kim nə deyirdisin, iki tələbəsi olub. Bir öz qardaş olub, Ənişrəvan İsrafilov, bir də mən olmuşam. İkimizə də bir yerdə dərs veribdir. Qalanları Avtandil müəllimin tələbəsi olub. Oradan-buradan baxıma. Yəni, o diskdən, nə bilim, kasetdən belə elə gözə qarmon çalanlar var. Ancaq söhbət ondan gedir ki, bu adam barmağı ilə bizim barmağımızı qoyub deyib, belə eləmə, belə elə. Müəllim, əsr müəllim. Bravo. Alqışlayaq, Cavanşir müəllim. Azərbaycan Respublikasının əməkdar artisti. Ancaq mən bilsəydim ki, Zahar mənə bugün burada qarmonda deyəcək ki, bir şey ifa elə girəm, mən... Heç olmasa bir yarım saat evdə məşq eləyib gələdim. Yox, belə ekspro, belə qəşəng idi, super idi Cavanşir müəllim. Çox sağ ol. Hazırlaşmaq o bizlik deyil. Bizim efirdə hər şey birdən-birə başlayır, birdən-birə olur. Dəvət edək. Deyir, Zaur, sevindim, gəldi üzümdən öpdü, qucaqladı. Deyir, iki oğlum var, üçüncü sənsən, Zaur.
Mən də zəng etdim Gürcüstana. Atama zəng çaldım. Dedim, ata, mən kimin oğluyam? Dəvət edək əməkdar artist Yusif Mustafayevi. Xoş gəlib. Xoş gəlmisiniz. Sağ olun. Keyfiniz necədir? Nə var, nə yox? Yaxşı. Allah sizi salamat eləsin. Var olasınız. Və səni təbrik edirəm. Çox sağ olun. Allah səni saxlasın. Çox sağ olun. Sən şirin olsan, sənə halal. Sağ olun. Öpürəm. Çox sağ olun. Sağ olun. Əyləşin Yusif müəllim. Yusif müəllimin adınla bağlı çox ifalar var. Bu gözəl ifalardan bugün bir neçəsini istəyəcəm, rica edəcəm, oxuyacaq. Amma bir gözəl sənətkarı da dəvət edəcəyəm. Atası da gözəl aşıq olub. Elə onun kimi müşayiət edir, oxumur, o da yenə sazda gözəl mahnıları təqdim edir. Və bir şey mən onda xoşuma gəldi ki, bəstəkar mahnılarına da yer verir sazda. Aşıq havalarına yox, gözəl-gözəl bəstəkar mahnılarında çırpınırdı Qara Dənizi necə müşayiət etmişdi keçən dəfədə. Nədən oldun sonra başqa-başqa bəstəkarlarının mahnılarını. Bugün dəvət edək, o da xoş gəlib, bir balaca Allah şəfasını versin. Gələndə özünlə danışacağım, görəm keyfi əhvalı necədir. Aşığı dəvət edək, Aşıq Azəri. Alqışlarla, Aşıq Azər! Keyfin necədir? Yaxşıyam. Səhətin necədir? Yaxşıyam. Allah sənə ömür versin. Çox sağ ol. Keçsən də əyləş. Azər, bugün səndən bir şey istəyəcəm. Yox demə, yaxşı. Cavanşir müəllim mənim sözümdən çıxmadı. Çox sağ olsun. Ömründə mən görməmişdim bu kişi. Yəni, qarmonda müşayiət etsin. Amma bugün mənim xətrimə qarmonu götürdü. Xırda da olsun müşayiət. Yadındadır radioda. Sazı götdün orada. Xırda olacaq onu biraz sonra. Elə ritim vurur ki, sazda. Yanıq kərəmi, yanıq kərəmi idi. Nə havası idi o? Yanıq kərəmi idi olmağına, amma o sazı mən ikinci sazı götürdüyümə görə bu mikrofonu olmadı. Harada o birisi sazın sənin? Maşında. Yo, evdə. Qardaş, sazı harada onun ikinci sazı? Maşında? Mən niyə gətirmədin onu? Bu efir üçün. Gözəl sənətkar olub. Gözəl sənətkar olub. Bizim sazımız da orada varmı orada? Səndən mikrofonun içində? Onda da yoxdur mikrofon. Eyni şeydir. İndi sənə hardan alaq sazı onu gətirmək üçün? Mən o birisi gələn verilişdə mütləq gətirərəm. Zaharda ekspronto müzeylər olur da. Olur, amma bilsəydim qarmonumu gətirərdim. Amma yox, Cavanşir, o mükəmməl alındım. Sizlər, Yusif müəllim, sizdən bir gözəl ifa eşidək. Nə oxuyardınız, nə istəyərdiniz? Olarsa bir dəyəm, mən bir mahnı oxuyayım. Mənim 80-ci ilə bir mahnım vardı o vaxtı. Onu təzdən aracıma elətdirmişəm. Cəmat da bilir o mahnı hansı mahnıdır. Götürün mikrofonu, gəlsin ifa. Oxuyacaq Yusif müəllim, siz də gözəl alqışlayın, hörmətli tamaşaçılar. Biraz sonra muğam da olacaq, biraz sonra gözəl aşıq havalarda olacaq. Gəlin, Yusif müəllim, xahiş edərdik, ifa gəlsin, sözü gedən həmin o ifa. Yusif müəllim, deyir, çoxdan oxuduğum bir ifadır, indi yeni aranjmanda təqdim etmək istəyirəm. Sen ağlamazsın.
sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem oy. Kimsesize bayanla çaresizem ben. Sen ağlamazsan, sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem oy. Kimsesize bayanla kezmemiş sanki geç elim elinde, olmamış bir zaman alım dilinde. Hizrana döndürüz önünde, hezal alıp gitti güzel eşkimiz. Kezmemiş sanki geç elim elinde, olmamış bir zaman alım dilinde. Hizrana döndürüz önünde, hezal sen ağlamazsan, sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem oy. Kimsesize bayanla çaresizem ben. Sen ağlamazsan, sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem. Kimsesize bayanla çaresizde. Sen ağlamazsan, sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem oy. Kimsesize bayanla çaresizem ben. Sen ağlamazsan, sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem. Kimsesize bayanla çaresizem ben. Sen ağlamazsan, sensiz olamazsam. Ben anlayayım ki sen güresiksen. Ben garibem oy, ben yetimem oy. Kimsesize bayanla çaresizem ben. Sen ağlamazsan, sensiz olamazsam. Alkışlar. En güzel ifalarınızdan biri de Yusuf Müəllim bu. Lap köhnə ifalardandı. Ama təzədən bunu aracılık etdirdim. Ümumiyyətlə belə ifalarınız var da köhnə. Varım de, sağ olsun Rüstəm Səfəroğlu. Özü çağırdı. Özü əvvəldə Yusuf Nağaran səsini Cavanşir. O vaxt deyildi axı, ey xoruz atdı. O cür onu xatirə kimi qoyub, Allah saxlasın. Yusuf Müəllim, sizin yəni mahnılarınız el şənliklərində oxunur, ifa olunur. Mən elə gəlir öz köhnə ifalarınızı təzələsəniz elə sizə bəs eləyər. Düzdür Zarba, belənçi mahnıları təzələyəndə adama ləzzət də verir. Mən bunu utanırım sözünü oxumağa. Niyə nə? Mənim balaca oğlum Tərlan neçə vaxtı bir hökmən deyir mahnı. Hökmən də mən də deyərdim hökmən oxuyur. Çünki bu ifalarla biz böyümüşük. Uşaqlığımızda eşitdiyimiz ifalardır. Azərə bax Azərə. Nə olub sənə ona buna belə... Yox, dostlarla... Ha, dostları görmürdün, gərək elə film... Hamısı sağ olsunlar, gözəl sənətkarlarımızdır. Allah can sağlığı versin, çoxdan da görmürdüm. Azər, deyirlər atanın yoludur, müşahidə etdiyin yoxsa? Siz, Zar, atamın yolu onun ustadları, dədəm Raxdan gəlir, ümumiyyətdə saz, solo ifasılıq var, saz sənəti. Ədalət Nəsibov və üçüncü nəsir gələn Aşıq Xanlar Məhərəmov məktəbi deyilən.
Abi oradan düzdü o. Yani o ailede göz açmışam, doğulmuşam. Oradan bəhrələnmişam. Yani onun ifalarından götürdüyüm var ama onun tam məktəbini. Atanızın götürdüm. Da yani oxumağı olub bu yoksa? Bəli. Ama sonradan səsi. Hə, 30-35. Səndən ümumiyyətlə olmayıb səs. Yoxdur, ümumiyyətlə yox. Heç bir arız yox. Özü demir. Züm züm eləməyim. Xırda elə bir ki züm züm elə. Zar bir keçən dəfə də evdə siz qonaq olanda. Yadımda deyil o keçən. İndi xırda bir dəm züm züm. Mən sizə deyim. Yəni mümkün varsa o konuyu artık kapatalım. Konu değil, o mövzudur. Mövzu sen kulak aç, belə elə. Sen xırda belə, məsələn, binələrin çadır, çok geçmişəm özüm. Xırda belə, ne demek ki sizin ekraya heç ki, bayı kamera tam sönüb. Ne olacak? Xırda, ne var burada? Yusməli, mən zarı tanıdığım kadar özümü tanımıram. Əmicanı deyir, xırda bir bizim üzümün. Heç neyle, lazım da heç bir heç kim elə. O kadar okuyabilmeyenler... Azər, Azər. Atasına rəhmət olsun. Allah rəhmət eləsin, elə onu düşünürüm. O kadar okuyabilmeyenler okuyur, heç utanmır. Ay, sen xırda bilirsin, aşıq havası. Okuyabilirsin, sən sənətkar ailəsindən yetişmiş oğlansın. Atanın ifalarından, ya xırda belə. Cavanşı Mənim, siz bilirsiniz ki, o mümkün olsa... Ne olub, səsin çıxmır heç? Yoxdur. Ola bilər də, indi xəstəlikdən duran adamdır. Utanırsan yoxsa? Yox, niyə utanır? Utansam yəni bu. Keçən dəfə yaman qapıdan paslar gedirdi. Xəbərim var, qollar gedirdi. Qapıdan. Ha? Qapıdan. Qapı idi, qapıdan top keçirdi. Heç qapından top keçirmisən? Qapımdan, əgər yaxşı qapıcı olmadığım vaxt ola bilsin keçer. Onda ne onda aşık olasan sen? Dindi o. Geçen defa o aşıkları gördün ne kadar? Sağ olsunlar. Gördün sağ olsun. Ne kadar qollar keçirdiler. Ha oldu. Qol xaric demekti yani. Kapıda durursan bir qol getdi bir xaric. İki xaric, üç xaric ama sende xaric hala mən görmemişim. O parmaq olabilir ama sen dəqiqini tamaşası kimi siz bilirsiniz. Gəl, gözəl bir ifa təqdim et. Sonra Cavanşir müəllimdən gözəl, mükəmməl bir ifaya eşidəcəyik. Hal-hazırda canlı-canlı baxırsınız bizim efir. Xəzər televiziyası, ailənizin televiziyasında 5-də-5 proqramı. Dünyanın hər bir yerinə baxırsınız və hər dəfə deyirsiniz ki, canlı ifalar olsun. Hər dəfə deyirsiniz, aşıqlarımız olsun, gözəl müğənnilərimiz olsun. Azəm əlim, gəlin keçin. Düzən, pəncəyevi düzəldim. Buyur, qardaş, biraz da qabağa. Alqışlayaq aşığımızı. Thank you.
Var ol, var ol. Sağ ol bana, sağ ol bana. Allah seni bağışlasın. Gözel aşık ha. Vay vay. Sağ ol bana. Allah seni sağlasın. Operatörümüz, sənə deyirəm planları çəksən də mənə şəkillər göndərirsən. Azər qardaş sənin şəklini çəkir, mənə göndərir. Hansı yerində bilirsən, belə-belə eləyirsən ha. Al bax. Sağ olsun. Al bax, mən də keçim. Mən də keçim, görək hardan nə göndərmişsiniz? Təbii ki, bunu WhatsApp yolu ilə edirsiniz. Hörmətli və mənim dostum, qardaşım Zahar müəllim. Sizə 5-də 5 kanalımızı ürəkdən təbrik edirəm. Naxçıvan şəhərindən sizin bütün xanəndələrə, bütün musiqiçilərimizə, orada olan bütün o orada əyləşənlərin hamısına Naxçıvan şəhərindən çoxlu-çoxlu salam göndərirəm. Mən də Naxçıvanlıyam, özümün də 80 yaşım var. May ayının 14-də də mənim 80 yaşım təmiz tamam olacaq. Öpürəm sizi, həmişə kanallarda olun. Ay Zahar, mən sən Bürcünü çox sevirəm. Gürcistanlanam, Maro rayonu, Qaçıhan kəndindənəm. Çox sevirik səni, çox izləyirik səni. Çox sağ ol. Zahar bala, mən sənə baxıram, buradan atalıram, Ağacbəli kəndindən. 90 yaşında fizlatlı bir qoca arvad. Sənə salam göndərəm, səni çox istəyirəm. Öpürəm, sağ ol. Öpürəm, sağ ol. Oradakilər balalarım var Bakıda. Onlara da salam göndərirəm sənə də. Salam Zarda. Mənim adım Nurandır və bacımın adı Mülaşqadır. Mən Sankt-Peterburqdan sizi və bütün Azərbaycanı salamlayıram. Aləlicə sizin verilişinizə baxıram. Çox sizin verilişinizi xoşlayırıq. Və tezliklə istəyirik ki, Hacı Nuran sizin verilişdə olsun. Sağ ol. Ay Zahar, akşamın xeyri olsun, ay balam. Mən, biz ailəlikən sən verilişə baxırıq, sən xoşlayırıq verilişini. Verilişin xeyri olsun, axarı olsun, Allah xoşbaxt eləsin. Biz səni çox sevirik. Mənim Almaniyaday balalarıma, burday balalarıma, hər məni baxanlara, məni xoşlayanlara, hamısına məndən salam olsun, Sumqayıtday nəvələrimə. Burday uşaqlarıma, hamısına məndən salam olsun. Sən də sağ ol, ay Zahar. Zahar bəy, sizin 5-də 5 verilişinizə Tomusk şəhərindən biz də baxırıq. Çox sevirik, gözəl verilişdir. Buradan Azərbaycana və Ağcabədiyə çoxlu-çoxlu salamlar göndəririk. Sağ olun. Axşamınız xeyir. Bütün ailəli ilə sizin verilişə baxırıq. Biz Gürcistanın Qasımlı kəndindən bir dənə sizdən xahiş edirəm, yaxşı muzika. Yaxşı muzika. Nənəni gördün? Bir də deyir ki, ay Zahar, 90 yaş. 90-a görüb gəlin çatacaq mıdır, Cavan Kimərli? Ay, çatacaq Allah qoyur. Buyur, sağ ol. Yaxşı görək. Əmizanı. Deyirəm demişdir. Çatacaq Cavan Kimərli 90-a. Allahın işinə qarşım olma, həlbəttə. Allah qismət edən ömrü yaşamalı. Azər, çatacaq 90-a. Mən öz söz vermirəm, amma satatsan inşallah. İnşallah. Bir tər də, yəni o ayağında da problem olsa əsa verəcəm Əlivə. İnşallah. Əsalı. 90-da sən necə olacaqsan, bay bay. Mən özümü təsəvvür eləyə bilmirəm 90-da. Deyingəm. Bizdə uşaqlar var, deyir ki, gəlin qovacaq evdən sənin. Çünki kişi oğul atasıyam. Allah o, oğul, gəlin o birisi gəlinin yanına, bu da bunun yanına. Yəni ortaqda qalacam, belə çıxır. Allah o gün eləməsin. Amma qocalar evi var. Qorxursuz o yerdən, o evdən? Yo, bilirsən, Zahar, indi mən səndən yaşda böyüyəm də, yaş fərqimiz var. Ancaq insan yaşa dolduqca müdrikləşir. Və şərəfli yaşayanda insan çıxırsan küçüyə bacıya, görürsən ki, xalqın səni sevir. Uşaqdan böyüyə qədər sənin hörmətini saxlayır. Onda ömrün üstünə ömür gəlir. Elə bir ki, xəstəliyin də yadından çıxır. Nə olsun, evdəkilər istəməsin, çöldə istəsin. Yox, evdəki istəməyə ixtiyarı yoxdur. Əgər evdəki istəməsə, onda Allahına xoş gedər. Çünki yəni deyirəm, o evdən qorxursun, qocalar evindən. Yox, axı, iki oğlu olan, qızı olan valideyn qocalar evində qalmamalıdır. Nə Yusuf mənim o qədər gedib ki, ora baxıb ki, gör nə qədər, siz də olmuşsunuz nə qədər. Azər, əksəriyyət zaman ora gedənlərin öz kefindən gedir. Yaxşı. Yusun zanısı. Gedərsiniz öz kefinizdən?
Yok, Allah eləməsin. Bir gün qalarsınız orada. Allah eləməsin. Ona gerek adamın rəyi götürələ. Götürənlər var. Sən o günlə bir qadın gəlmişdi. Xoş qadın xanım deyilsin. Mən də qonaq edim. Arvada baxsan nurani arvaddır. Deyir 7 övladı var. 4 övladı. Deyir mən gedim qocalı evinə. Öz övladları da günahı yoxdur. Ora gedənlər əksəriyyəti vallahi inciməsinlər öz yadından gedirlər. Kefindən gedir. Xasiyyətlərinə gedirlər. Xasiyyətləri ağırdır. Xasiyyət dəyişilir yaşa. Mənim atamın 85-86 yaşı var şükürlər. Anamın da bir 83 yaşı var, sağ ol. Məsələn bizim evimizdə atamın, anamın sözü ikinci ola bilməz. Ona görə də həmişə Allah təala başınızdan tökür. Sağ ol. Elə mənim də anamın 84 yaşı var. Maşallah. Bəli. Naxçıvandadır? Yox, burdadır. Mən anamdan bir saat ayrı yaşayan mənim. Yox, sizlə qalır. Bəli, əlbəttə ki. Əllərindən üzündən öpürük həmin ananın. Ağzınız var olsun. Cavanşir müəllim, dar gününüz üçün bir də nəsə olar? Bir yığırsınız mı harasa nəsə? Valla deyirlər ki... Qızılı qızılın üstündə, brilliantın üstündə. Çox vaxt deyirlər ki, musiqiçilər belə, musiqiçilər elə, onu... Biz musiqiçilər yalan danışırıq deyə bəzi adamları deyirəm. Yusifdir, mənəm, xanlardır, zardır. Azər. Azərdir. Atasının adı xanlar. Mən onun atasını görmüşəm, dostum olum. Allah ancaq yalan danışırlar. Bilirsiniz nə təri? Ay, bax belə, bostan belə, 15 minə belə getdim, filan şey belədim. Bizim musiqiçilərin əlindən tutan o kreditli banklar olubdur. Xalqımızın köməkliyi olubdur. Biz... Nə Avtandildən, nə Temur Mustafayevdən, nə Mayıs Məmmədovdan, nə Rəşid Behbudovdan, nə Arif Babayevdən. Artıq musiqiçilər ola bilmərik. Onların xalq dolan. Musiqiçini, sənətkarı xalq dolandırır. Mən nə deyirəm, siz nə deyirsiniz? Deyirəm dar gününüzə. O dar günə. Saxlayırsınız mı nəsə? Yox, axı, 5 ay, 6 ay qazanıb, 5-6 ay yeyirsə, onu saxlamaq, artırmaq mümkün deyil. Niyə yoxdur ki? Bir şey deyim, Yusif müəllim, Allah taala nə təridir? Görür ki, hər şey göstərirsən, hər şey deyirsən, Allah taala daha da başından tökür. Nə isə gizlədirsən, yox eləyir. Mən olanım deyim, qardaş. Deyin. Yəni, elə bir milyoner döyürəm, imkanım yoxdur. Amma, düz deyirsən, qardaş. Şura bağlarımsa yeri beyləmişəm, indi nəvələrim işləşəm, inşallah. Vəz salam. Gəl, Cavanşir müəllim. Cavanşir müəllim 15 nəvəsi olsa da 15-nə hər şərait qurar. Gəl, mikrofonu götürün. Allah var eləsin. Azərbaycan Respublikasının əməkdar artisti Cavanşir Məmmədov. Çıxar batar gedər, durnalar qatar gedər Ay çıxar batar gedər, durnalar qatar gedər Bu dünya bir pəncərə, hər gələn baxar gedər Bu dünya pəncərə Gələn baxar gedər Ay əslanım, əslanım Kəhan köynək əslanım Əziz müsafir gəlmiş Şəkər şərbət əslanım Əziz müsafir gəlmiş Şəkər şərbət
Herisin almışam, elçisi olmuşam, herisin almışam, özümü sevdirip kemende salmışam, özümü sevdirip kemende salmışam, kalbimin arzusu sevilen doğrusu, kalbimin arzusu sevilen doğrusu, ben onun ofçusu deli ceylanımdır. Ben onun ofçusu deli ceylanımdı, o güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. O güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. Gösterin serişte, bu hanım her işte, gösterin serişte, böyle bir meleğden tapılmaz behişte, böyle bir meleğden tapılmaz behişte, aladır kaş gözü, ay tek güzel yüzü, aladır kaş gözü, ay tek güzel yüzü, onun her bir sözü benim fermanımdır. Onun her bir sözü benim fermanımdı. Ne güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. Ne güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. Ne güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdı. Ah ne güzel hanımdı, o benim canımdı. Ben onun hastası, o da dermanımdır. Çok sağ olun Cavanşir müəllim. Sağ ol qardaş, sağ ol, var ol. Cavanşir müəllim həmişə dövrlə uyğun gedir. Yəni hər bir 2016-dırsa 2016-ya uyğun. 2017-dirsə 17-də bu kişi heç vaxt dəbdən düşməyəcək. Sağ ol. Vallahi bravo. Bir alqış eləyək. Allah sağ ol. Sağ ol. Çox sağ ol. Sağ ol. Minnətdaram. Bugün muğam istəyəcəm. Yusuf müəllim, nə oxuyardınız? Zahir bəy, bir dənə qardaşı olur buradadır. Aha. Allah onu sənətimizə çox görməsin. Azəri. Allah onu ailəsinə, bağlarına, anasına çox görməsin. Amin. Onun başına dönüm. İstəyirəm onlar ikimiz əvvəla bir yerdə bir dənə qoca qartal ifa edək. Vay, vay, qoca qartal, nə gəzirsən, dağlar qoynunda, qoynunda. Azablı Mişali Allah rəhmət eləsin onun sözlərinə. Aşıq bir dənə gör köklərin, sən köklərinə qədər. Hazırlayın. Biz bu yerdə sponsor olaraq da məlumata keçirdik. Yusuf müəllim, siz hazırlaşın. Təşəkkürlər sponsorumuza. Bizim baş sponsorumuz çox hörmətli televiziya tamaşaçıları Metaq şirkətidir. Metaq 20 ildir ki, fəaliyyət göstərir, keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metaq plastik boruları Azərbaycanda artıq yetərincə tanınır, alman standartları əsasında istehsal olunur. Şirkət nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi MDB ölkələrinin həm tikinti bazarında, həm də dövlət əhəmiyyətli layihələrində sınaqla uğurla çıxış etmişdir. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün kompozit borular və qırılmayan kanalizasiya boruların ilk və ən böyük istehsalçısıdır. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metaq reklam deyil, sözün düzünü söyləyir. Təşəkkürümüzü Yevralüksə bildirək. Bugün sizə Yevralüks şirkətinin istehsal etdiyi əl çəkən maşınları haqqında danışmaq istəyirəm. Alıcıların zövqü ilə istəklərini nəzərə alaraq Yevralüks müxtəlif növ modeldə əl çəkən istehsal edir. Əl çəkənlər dəmir mexanizmli olması çox güclü və davamlıdır. 3 müxtəlif ölçülü kəsici və 1 ədəd ehtiyat bıçağı mövcuddur.
güzleri 1800 watt'dan 4000 watt'a dək olan əl çəkənləri çox münasib qiymətlərlə Yevrolüks mağazasından əldə edə bilərsiniz. Yevrolüks seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Organik Baku sponsorlarımızın sırasındadır. Ölü dənizinin minerallarla zəngin, təbii, müalicəvi, İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, lasyon, balzam, gellər, ölü dənizinin palçığı və duzu ilə müalicəvi kosmetika, təmizləyici vasitələr Organik Baku mağazalarında. Filiallarımız Nəsimi rayonu Mirqasımov 10, Bakıxanov qəsəbəsi Şamil Kamilov 15/74, Azadlıq prospekti 151, Yasamal rayonu Şərifzadə 203R, Zadılba Mol Ticarət Mərkəzi, Bülbül prospekti 12 ünvanlarında yerləşir. Təşəkkürümüz var növbəti sponsorumuz Qaracaya. Qaracada kampaniya davam edir. Bəyaz Altun kampaniyası 1798 azin, 9 aylıq ilkin ödəniş 199 azin, 12 nəfərlik yemək dəsti, 12 nəfərlik badə, 12 nəfərlik bıçaq, çəngəl, qaşıq dəsti cəmi 1798 azin. Bu fürsəti qaçırmayın. Süfrələrinizi Bəyaz Altunla bəziyim. FABA təşəkkürlər. Boya sektorunun liderlərindən biri olan FAB, boya ixtisaslaşmış FAB Akademiyasında Alman texnologiyasından əsasən istehsal olunan ekoloji təmiz premium keyfiyyətli yeni FAB Mega Group boyalarını sizə təqdim edir. Artıq Avropaya üst tutmaq lazım gəlməyəcək. Premium keyfiyyətli yeni FAB Mega Group boyaları, sedap boyaları, ipək emulsiyalı su əsaslı parlaq boyaları, su əsaslı parket lakları, silikonlu lüks fasad boyaları, parlaq fasad boyaları, dəfələrlə yuyula bilən iç boyalar, divar kağızı üçün özəl boyalar. FAB boya Mega Group sən də yerinə. Oyal məktəb ləvazimatları. Əziz valideynlər, uşaqlarınızın istifadə etdiyi məktəb ləvazimatlarının keyfiyyətli olmasını istəyirsinizsə, o zaman məktəblə arzusu olan Oyal məktəb ləvazimatlarını alın. Oyal məktəb ləvazimatları həm rəngarəng, həm bol çeşidlidir. Oyalın istər çantası, istər qələmləri, istər dəftərləri istifadə edən uşaqlar məktəbdə həvəslə oxuyacaq. Uşaqlar da həvəsli olandan sonra təbii olaraq əlaçı olacaqlar. Odur ki, məktəb ləvazimatları Oyaldan olsun, uşaqların arzusu gerçək olsun. Məktəblə arzusu Oyal, keyfiyyətli məktəb ləvazimatı. Kristina Xəz dünyasına təşəkkürümüz var. Bütün cazibədər qadınların ilk seçimi Kristina Xəz qalereyası 2016-2017-ci ilin qış kolleksiyasını artıq satışa çıxardı. Kristina Xəz qalereyası Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirəcək. Bir toxunuşla keyfiyyətin nə olduğunu siz artıq əyinizə geyinməklə biləcəksiniz. Avropanın ən keyfiyyətli xəzlər brendlərini bir araya gətirən unikal məkan məhz Kristinadır. Sizi zövqünüzə görə qarşılıb xəzləri ilə yola salan Kristina Xəz dünyası Sədrək Ticarət Mərkəzində Elit Univermağının 5-6-cı girişində yerləşir. Bak xalçıya təşəkkürlər. Bak xalça təmizliyi şirkəti ilin 4 fəslində Bakı Sumqayıt xanımların xidmətindədir. Bir zənglə şirkətin servis nümayəndələri xalçalarınızı ünvandan təhvil götürərək müasir avadanlıqlarla çırpıb, antibakterial maddələrlə yuyub və paketlənmiş şəkildə ünvanınıza təhvil verəcək. Şirkət həmçinin yumuşaq mebelləri yerindəcə islah quru, vakum aparatı, ləkə çıxarıcı qarışıqlarla təmizlənməsini və pərdələrin açılıb, yuyulub, qurulub, ütülənilib, yerindən asılmasını həyata keçirir. Evinizin təmizliyini bizə etibar edin, deyilər. Təbii sakitləşdirici Sedaflor B. Yəqin ki, hər biriniz həyəcan, əsəb, qorxu, yuxusuzluğun nə olduğunu yaxşı bilirsiniz. Bu hallarda insanların həyat tərzinə çevrilən stres fəsadlarından uzaq olmaq üçün Sedaflor B-dən alıb istifadə edə bilərsiniz. Müasir dövrlərdə stres istənilən sahədə insanları bərabər hərəkət edir və təəssüflər olsun ki, bu get-gedə artmaqdadır. Səbəbi isə ailə məişət problemləri, gərgin iş rejimləri və s.dir. Buna görə də təbii sakitləşdirici Sedaflor B-dən bir həb atmaqla bunu uzaq edə bilərsiniz özünüzdən. Təşəkkürlər bütün sponsorlarımıza. Və istəyərdik ki, gözəl bir ifa təqdim edəsiniz. Azər hazırsınızsa, gəlin Yusif müəllim. Canlı-canlı istəyək sizdən və siz də buyurun təqdim edin. Bura biraz keçirək bu tərəfə. Aşıq hazırsınızsa, Bahar ansambl xahiş edərdik. Gözəl müşahidə edin. We'll be right back.
Sözü üze demeyi, arkasıza kömeyi, halal çöre yemeyi ayeller, atamdan öğrenmişem. Aşıkanların ruhu şad olsun. Mən onun şərəfini oxuyuram. Bax bu balanın adından. Allah sənə ömür versin. El obaya hörməti. El obaya hörməti. Ülvi saf məhəbbəti. Dostlara sədaqəti. Atamdan öyrənmişəm, atamdan öyrənmişəm. Thank you.
yaxşılıyıq aşımağı, təmiz aldaşmağı, şişi təş yaşamağı, atamdan öyrənmişəm, bax belə usta saç salmağı, atamdan öyrənmişəm. Dağlar başı dumansa, ürəyimdən baxarsa, ay zavr, vallah məndə yaxşı nə varsa, məndə yaxşı nə varsa, atamdan öyrənmişəm. Aman aman, aman aman, ay zavr, bu məktubu alan tək bir tərəfə bir baş tək, bu məktubu alan tək bir tərəfə bir baş tək, çiçək çağırır çiçək, naz eyləyir gül gülə. Bu dəqiqə hər bir yerdən baxırlar, tamaşa edirlər və bu cürə canlı ifalara görə də bizə çox sağ ol söyləyirlər. Gəlin yenə də bizə hardan baxırlar, dünyanın hansı yerindən bizə WhatsApp göndəriblər, həmin o ana diqqətinizə çatdıraq. Salam Zahir müəllim, biz 5-də 5-ə baxırıq bütün dəmir yolu əhlindən. Dəmir yolu işçi yoldaşlarımızdan sizə salam deyirik, izləyirik sizin Xəzər, ailəmizin Xəzər TV-si. Добрый вечер, дядя Базанцев. И дядя Завур. Мы из Казани со всей семьей смотрим вашу передачу «Вещь обеих». Передаем привет Азербайджану, а огромный привет для Левацкого района, село Привольный. Там живет наша бабушка, прабабушка. Ей уже 100 лет. Мы вас всех любим и передаем вам всем привет. Axşamın xeyzar, səni təbrik edirəm təzə adamlarına görə. İşlərində sənə müvəffəqiyyətlər arzulayıram. Həmişə işin uğurlu olsun, bala. Allah həmişə köməyim olsun. Ay Cabir oğlum, Allah sənin canına sağlığı versin. Biz Gürcüstandan ey, axşam onu da gözləyirik sənin verilişini. Çox sağ ol, bala. Gürcüstandan göndəririk sənə bu səsi. Zaur, əmi, səni təbrik edirəm. Yaxşı ki, bizim Azərbaycanda var, sənin kimi jurnalistdən. Səni çox öpürüm. Xoş mən
Azərbaycanda uzaq olsan, olsan da, amma mən Azərbaycan qızım. 5-də 5-də sağa baxıb səni çox istəyirəm, öpürəm. Əlim, salam 5-də 5. Sizi Qusarın Şahdağın Gican kəndindən sizə çoxlu-çoxlu salamlar. Вы меня извините, я немножко по-азербайджански. Сегодня 50 лет годовщины меня. Заур Маллим. Сизюн Бердюшузе Хамша Бахрам. Очень, я извините, пожалуйста, я по-русски говорю сейчас как-то. Очень привлекательная передача. С моим юбилеем я хотел бы, не только я, сегодня 11 числа у меня деда. Azize Vurcali, pensiyoner MVD, veteran Nagorno-Karabakh'a. Yevonnyi godovshchina 70 let, ya yego pozdravlyayu. Sogodnya brat priyekhal ko mne, sosedi s nami sidyat. Ochen prekrasno. Spasibo vam, chto vy nas pokazyvayete televizor, eto vy ochen благополучное выступление в вашей. Приятно. Salam aleykum sizinle, akşamınız xeyir. Mən də gəlmişəm burada, qardaşın adı günüdür. Gəlmişəm, onu təbrik edeyim. Onu təbrik edeyim. Sizə də 50 illiyi təbrik edeyim. Sizə də can sağlığı, verişdə oturan tamaşaçılara da, müğənnilərə də uzun ömür, can sağlığı arzu edirəm. Добрый вечер. Мы тоже заглянули для того, чтобы поздравить нашего дорогого соседа. Спасибо. Мы по соседству живем уже сколько? 7 лет скоро будет, 7 лет. Спасибо, благодарю вам, очень приятно. Сегодня как-то необычно получился. Amma həmin dayı Azərbaycan dilində də deyə bilərdi öz sözlərini. İndi bilmirəm niyə rus dilində dedi, amma rus dilində bir qoşa mükəmməl danışmırdı. Bizim baş sponsorumuz çox hörmətli televiziya tamaşaçıları Metak şirkətidir. Metak 20 ildir ki, fəaliyyət göstərir, keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik boruları Azərbaycanda artıq yetərincə tanınır, alman standartları əsasında istehsal olunur. Şirkət nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi MDB ölkələrinin həm tikinti bazarında, həm də dövlət əhəmiyyətli layihələrində sınaqla uğurla çıxış etmişdir. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün kompozit borular və qırılmayan kanalizasiya borularının ilk və ən böyük istehsalçısıdır. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Metak reklam deyil, sözün düzünü söyləyir. Təşəkkürümüzü Yevralüksə bildirək. Bugün sizə Yevralüks şirkətinin istehsal etdiyi əl çəkən maşınları haqqında danışmaq istəyirəm. Alıcıların zövqü ilə istəklərini nəzərə alaraq Yevralüks müxtəlif növ modeldə əl çəkən istehsal edir. Əl çəkənlər dəmir mexanizmli olması çox güclü və davamlıdır. 3 müxtəlif ölçülü kəsici və 1 ədəd ehtiyat bıçağı mövcuddur. Güzləri 1800 wattdan 4000 watta dək olan əl çəkənləri çox münasib qiymətlərlə Yevralüks mağazasından əldə edə bilərsiniz. Yevralüks seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Organik Baku sponsorlarımızın sırasındadır. Ölü dənizinin minerallarla zəngin, təbii, müalicəvi, İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, lasyon, balzam, gellər, Ölü dənizinin palçığı və duzu ilə müalicəvi kosmetika, təmizləyici vasitələr Organik Baku mağazalarında. Filiallarımız Nəsimi rayonu Mirqasımov 10, Bakıxanov qəsəbəsi Şamil Kamilov 15/74, Azadlıq prospekti 151, Yasamal rayonu Şərifzadə 203R, Zadulba Mol Ticarət Mərkəzi, Bülbül prospekti 12 ünvanlarında yerləşir. Təşəkkürümüz var növbəti sponsorumuz Qaracaya. Qaracada kampaniya davam edir. Bəyaz Altun kampaniyası 1798 azin, 9 aylıq ilkin ödəniş 199 azin, 12 nəfərlik yemək dəsti, 12 nəfərlik badə, 12 nəfərlik bıçaq, çəngəl, qaşıq dəsti cəmi 1798 azin. Bu fürsəti qaçırmayın. Sifrələrinizi Bəyaz Altunla bəziyim. FABA təşəkkürlər. Boya sektorunun liderlərindən biri olan FAB, boya ixtisaslaşmış FAB Akademiyasında Alman texnologiyasından əsasən istehsal olunan ekoloji təmiz, premium keyfiyyətli yeni FAB Mega Group boyalarını sizə təqdim edir. Artıq Avropaya üst tutmaq lazım gəlməyəcək. Premium keyfiyyətli yeni FAB Mega Group boyaları, sedəb boyaları, ipək emulsiyalı su əsaslı parlaq boyaları, su əsaslı parket laklari, silikonlu lüks fasad boyaları, parlaq fasad boyaları, dəfələrlə yuyula bilən iç boyalar, divar kağızı üçün özəl boyalar. FAB boya Mega Group, sən də yenilə. Oyal məktəb ləvazimatları.
Əziz valideynlər, uşaqlarınızın istifadə etdiyi məktəb ləvazimatlarının keyfiyyətli olmasını istəyirsinizsə, o zaman məktəb arzusu olan Oyal məktəb ləvazimatlarını alın. Oyal məktəb ləvazimatları həm rəngarəng, həm bol çeşidlidir. Oyalın istər çantası, istər qələmləri, istər dəftərləri istifadə edən uşaqlar məktəbdə həvəslə oxuyacaq. Uşaqlar da həvəs olandan sonra təbii olaraq əlaçı olacaqlar. Odur ki, məktəb ləvazimatları Oyaldan olsun, uşaqların arzusu gerçək olsun. Məktəbli arzusu Oyal, keyfiyyətli məktəb ləvazimatı. Kristina Xəz dünyasına təşəkkürümüz var. Bütün cazibədar qadınların ilk seçimi Kristina Xəz Qaleriyası 2016-2017-ci ilin qış kolleksiyasını artıq satışa çıxardı. Kristina Xəz Qaleriyası Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirəcək. Bir toxunuşla keyfiyyətin nə olduğunu siz artıq əyinizə geyinməklə biləcəksiniz. Avropanın ən keyfiyyətli xəzlər brendlərini bir araya gətirən unikal məkan məhz Kristinadır. Sizi zövqünüzə görə qarşılıb xəzləri ilə yola salan Kristina Xəz Dünyası Sədrək Ticarət Mərkəzində Elit Univermağının 5-6-cı girişində yerləşir. Pak xalçaya təşəkkürlər. Pak xalça təmizlik şirkəti ilin 4 fəslində Bakı Sumqayıt xanımların xidmətindədir. Bir zənglə şirkətin servis nümayəndələri xalçalarınızı ünvandan təhvil götürərək müasir avadanlıqlarla çırpıb, antibakterial maddələrlə yuyub və paketlənmiş şəkildə ünvanınıza təhvil verəcək. Şirkət həmçinin yumuşaq mebelləri yerindəcə islah quru, vakum aparatı, ləkə çıxarıcı qarışıqlarla təmizlənməsini və pərdələrin açılıb, yuyulub, qurudulub, ütülənilib, yerindən asılmasını həyata keçirir. Evinizin təmizliyini bizə etibar edin, deyilər. Təbii sakitləşdirici Sedaflor B. Yəqin ki, hər biriniz həyəcan, əsəb, qorxu, yuxusuzluğun nə olduğunu yaxşı bilirsiniz. Bu hallarda insanların həyat tərzinə çevrilən stres fəsadlarından uzaq olmaq üçün Sedaflor B-dən alıb istifadə edə bilərsiniz. Müasir dövrlərdə stres istənilən sahədə insanları bərabər hərəkət edir və təəssüflər olsun ki, bu get-gedə artmaqdadır. Səbəbi isə ailə məişət problemləri, gərgin iş rejimləri və s. Buna görə də təbii sakitləşdirici Sedaflor B-dən bir həb atmaqla bunu uzaq edə bilərsiniz özünüzdən. Təşəkkürlər bütün sponsorlarımıza.
Bravo, çok sağ ol Azər. Gözünü yumub, unudub. Unudub ki, canlı efirdəsən. Kardeş, canlı efirdəsən da. Bir bax, bir gör, bir gör, nə vaxtı. Yavaş yavaş proqramı yekunlaşdırmaq üzrəyik. Allah halal deyəcəm. Allah hamd olsun. Çok sağ olun. Sağ olun. Bahar Ansambulu, çok sağ olun. Aşıq Azər, çok sağ olun. Yusuf Məlim, çok sağ olun. Sağ olun, siz sağ olun. Siz de sağ olun. Tamaşaçılar, siz de sağ olun ki, sona kadar bakırsınız, tamaşa edirsiniz. Belə bir eğlencə burada, 5'de 5'de. Daha bir 5'de 5 programının sonuna gelip çatırıq. Sonda Cavanşir müəllimdən güzel bir şu ifa. Görüşmək ümidilə. Devamında salamat kalın. Payız geldi, uçsun getdi quşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçsun getdi quşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, gərb oldu deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Gözlerim her akşam aktarır seni. Yüreğim yollarda kayıtmır eve. Sensiz dalgalarda tanımır beni. Neyleyim yüreğim hiç yatmır eve. Payız geldi, uçsun gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçsun gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, gerb oldu deniz. Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin gözü yaşlı sen raylar. Köşeler döngeler izinden kalır. Yarpak pıçıltısı senin sesindir. Işıklar zil kara gözünden kalır. Bu şirin hatıra benim besimdir. Payız geldi, uçsun gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçsun gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, gerb oldu deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Bu denizin... Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin gözü yaşlı sensiz yar.